daşı ilə, tam sex ilə məşğul olan bu videoya diqqətlə baxsın. Standart qəliblər deyil bunlar. Bunlar fərqli qəliblərdir. Aleya maydamız gəlib, belə bax, içə bax belə dizayn olan qəliblərimiz gəlib. Çeşidimiz çoxdur. Rənglərimiz gəldi. Endirimli məhsullarımız gəldi. Hətta burada bir dənə buranı da çək. 25 manata saldığım qardaş qəliblər var. 25 manata. Həqiqətən bu bir şokdur. Rusiya istehsalı bunların əyilməsi yoxdur, nə bilim bozarması yoxdur, qırılması yoxdur. Bilənlər də bilir firmanın da arxasını çək. Bizdə hamısı zavodla işlədiyimizə görə bizə minimum qiymət verirlər. Biz özümüz görüşlərə gedirik, deyirik belə elə ona görə də bizə minimum verirlər. Biz də minimum qiymətə satırıq. Üstünə 100%, 200% qoyub satmırıq. 5 manat qazanırıq şükür Allaha. Ona görə də yaxınlaşın, toptancıdan əldə eləyin. Topdan qiymətlər, endirimli qiymətlər. Hələ burada bizim Versace bardurlarımız var. Bax belə Belarusiya qəlibimiz var, İndoneziya qəlibimiz var. Yəni qəlib çoxdur, çeşid çoxdur. Bardurlarımız var, yarpaq var. Bax belə dalğavari bardurumuz var. Bax belə daş arası var. Çeşid çoxdur. Yaxınlaşmalısınız hara ambara. 5-10 dəqiqə vaxtınız apar. Qulluğuzdayım, xidmətinizdəyik. Təşəkkürlər.